ömrümün baharını pay vermişim oğlum üçün, kızım üçün. Payızını, kışsağını saxlamışam özüm üçün. Gözlerimin nuru qonub övladların gözlərinə. Taqətimi bəxş etmişəm qollarına, dizlərinə. Ömrümü əritmişəm neçə-neçə ömrə mən. Alışmışam, köz olmuşam, közəlmişəm, köz olmuşam. Çevrilmişəm kömrə mən. Həyat yolum dərə keçib, dağ aşıbdı. 87 tam olmamış. Karman gəlib aşırıma yığışıbdı. Bir bədənə bəs eləmir iki qılça, gedib əsa almalıya. Qocalığın tufanına tab gətirib dözmək üçün üç qılçalı olmalıya. Zəifləmiş gözlərimə indi eynək taxmalıyam. Bu dağlara, dərələrə, övladlara şüşələrin arxasından baxmalıyam. Budur mənim ömür payım. Ömrümün baharını pay vermişəm. Oğlum üçün, qızım üçün payızını, qış çağını saxlamışam.